zilleri çaş düşüp... Hoş gelmişsiniz. Hamını salamlayıram. Şap elə bilir şubdadır, şub elə bilir şapdadır. Niyə bu mahnı ilə çıxdım? Çünki mənim başıma bu yaxınlarda bir iş gəlmişdi. Saqqalı olanlar zəhmət olmasa alqışlasınlar. Xanımlar alqışlamaya da bilər, eyb yoxdur. Aha. Saqqal mənim üçün çox vacibdir. Mən düşünürəm ki, mənim aksesuarımdır saqqal və mən saqqalsız özümü çox diskomfort hiss edirəm. Və İslam yaxşı bilər, biz aktyor olduğumuz üçün tez-tez hansısa filmlərdə falan lazım olur ki, bizim saqqalımızı qırxırlar və biz saqqalsız məcbur yaşamağa məcbur oluruq və bu həmin ərəfələrdir ki, mənim saqqalımı qırxıblar və mənim bir dostum var, müğənni, onun konsertinə gedəcəm. Və elə oldu ki, mən qızla gedəcəkdim, qız da alınmadı, Keçlədən bir dostum var, balıq alveri ilə məşğul olan bir dostum, o ilə konsertə gedəsi oldum. Neysə, dostuma zəng elədim ki, bəs mənə iki nəfərlik dəvətnamə zəhmət olmasa ayır, mən gedə bilim konsertə. Dostum mənə deyir ki, boşa düşmədim, sənə nəyə lazımdır ki dəvətnamə? Sən Azərbaycanın ən tanınmış aktyorusan, başladı mənə qaz verməyə. Sən belə tanınmışsan, sən bir nömrəli qirayətçisən, əşi, sənə nə lazımdır dəvətnamə? Qaz verdi, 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 mən belə şişdim. Qəşəm belə giyindim, qəşəm paltarımız adımı giyinmişəm. Məndən yoxdur da, yəni, elə bilirəm ki, Hollywoodda, nə bilim, Oscar almışam, Cannes festivalının qalibiyəm. Belə, ayaqlarım yerlə gedir, amma özüm göydəyəm. Belə, gəldim, görürüm qapıda bir nəfər durub. İndi fikirləşirəm ki, qapıda duran adam belə deyəcək, Səfa bəy, xoş gəlmişsiniz, xaş illəm, buyurun, keçin içəri. Və mən gəldim, belə sinəmə 5 dənə barmaq dəydi belə. Belə baxıram, deyir ki, biletim var. Mən belə elədim. Siz deyəsən, zarafat edirsiniz. Deyir, nəyə görürsən, biletim var, dedim, başa düşmədim. Siz məni tanımadınız, deyir, yox. Deyirəm ki, bəs siz Azərbaycan kanallarına baxmırsınız, deyir, yox, baxmıram. Siz YouTube-a da baxmırsınız, YouTube-a da girmişsiniz, deyir, yox, mənim vaxtım olmur YouTube-a girməyə. Dedim, başa düşmədim. Siz Instagram-a da girmirsiniz, deyir, yox, Instagram-a da girmirəm. Bəs TikTok-a, deyir, yox, TikTok-a da girmirəm. Dedim, bir dənə, belə, diqqətlə bax, zəhmət olmasa. Bir dənə diqqətlə bax, yenə bu şəhərdə üz-üzə gəldik. Neyniyək, ayrıca şəhərimiz yox. Bəlkə də biz səninlə xoşbəxt ola bilərdik, bəlkə də xoşbəxtdik, xəbərimiz yox. Aradan nə qədər il keçib görən, tanıya bilmədim. Məni bağışla, şeirin yarısına gəlib çatmışam. Şeirin yarısına çatmışam, belə eləm. Ayrıldıq, şeytanı güldürdü onda, deyir, saxla. Saxla, neynirsən sən? Deyirəm ki, necə yəni, siz məni tanımadınız, mən şeir deyən oğlan, qirayətçi, Səfa Mehdiyəm. Deyir, mən də Əli Mirəliyevəm. Başa düşdüm ki, məni bugün bura buraxmayacaqlar. Bu balıqçı dostum var idi ya, balıqçı. Balıqçı dostum girdi, necə dostumdursa indi. Balıqçı dostum girdi, məni buraxmadılar. Mənim də keyfim yoxdur, saqqalım da yoxdur, keyfim də yoxdur. Yavaş-yavaş gəlirəm, görürəm, yan kafe var bir dənə, belə kafeşka. Belə balaca kafedən musiqi səs gəlir, sintizator səs gəlir. İndi deyəcəm, belə bir sintizator səs gəlir. Bax, belə səs gəlir. Əsl mənim saqqalsız üzüm üçündür, həm? İndi səs qoyuqsun, oxuyacaqım. Hə, mən belə başa düşdüm ki, sarı gəlməz falan, mən buna sarı getməliyəm. Dedim əşkiyə, hər şeydən keçdim, girdim içəri, oturdum, məni heç kim tanımır, bu müğənni oxudu, heç öz mahnısı da deyil. Keçdi, oturdu kənarda. Görürəm, baxır mənə. Aaa, deyəsən, məni kimsə tanıdı. Oradan belə edir. Yəni, sən, deyirəm, hə, mənə. Sən, deyirəm, hə, mənə. Gördüm, durdu ayağa.
Durdu, mən də durdum ayağa, dedim yenə başlanacaq. Səfa bəy, nə yaxşı siz buradasınız. Mən sizin fanatizmizam, sizin şiirləriniz, sizin qirayətiniz. Mən elə bunları fikirləşə-fikirləşə bu gəlir üstümə. Gəldi, birdən qucaqladı ki, Nizi, nətərsən? Nizi? Mən belə, belə qucağındayam indi belə. Fikirləşirəm ki, mən desəm ki, Nizi deyiləm, həyatımın ən dəxlisiz işini görmüş olaram. Dedim ki, yaxşıyam, çox sağ ol, sən necəsən? Deyir, yaxşıyam, ayağın necədir? Fikirləşdim ki, yəqin bu Nizinin ayağını soruşursa, ayağını görüb. Ayağını soruşursa, Nizi yəqin idmançıdır. Güləşçi olar. Yəni, fikirləşsəz ki, niyə futbolçu deyil? Çünki Azərbaycanda futbolçu yoxdur. Bu heç. Varsa da Nizi adında yoxdur, bu da heç. Və... Deyir ki, deyirəm, heç nə ayağımdır da, düzəldi. Deyir, ayağın düzəldi, 100 dollar ver mənə. Nizi, 100 dollar ver mənə. Dedim, boşa düşmədim, 100 dollar niyə verəcəm sənə? Dedi, yadıma gəlir, sənə mərcə girmişdik ki, ayağın düzəlsə mənə 100 dollar verəcəksən. Nəsə, 100 dollarımı aldı. Dedik ki, Nizi, biz burada çox qalmayacaq. Qoy bir dənə mahnım var, onu da oxuyum, sonra gedək nəmişin yanına. Dedim, burada artıq biləcəklər ki, mən Nizi deyiləm. Nəsə, düşmüşəm dalıcağın, 100 dollarım da belə gedib. Gedirik nəmişin yanına. Nəsə, mən fikirləşirəm ki, bu nəmiş nə addaq, bu nədir belə? Belə içəri girdik, o qızı gördüm, hiss elədim ki, belə nəmişlik var da otaqda belə. Otaqda bir nəmişlik var və orada bütün qızlar çöndü belə. Dedim, artıq bilindi ki, mən Nizi deyiləm, bütün qızlar belə eləyir. Nizi, necəsən, ay Nizi? Mən artıq elə başa düşürəm ki, bu 100% mənə qarşı bir oyundur. Haradasa bir gizli kamera var, kimsə məni çəkir, mənlə bir oyun oynayırlar. Sonra başa düşdüm ki, yox, bu qızlar o qədər içiblər ki, bunlar üçün hamı Nizidir. Hətta bir qız mənə o qədər baxır ki, belə başa düşdüm ki, mən onun üçün 3-4 dənə Niziyəm də. Burada belə onun üçün 3-4 dənə Niziyəm. Gəldi, çatdı, yaxınlaşdı. Deyir ki, Nizi, nə tərsən, nə var, nə yox. Deyirəm, çox sağ ol, yaxşıyam. Deyir ki, Nizi, yadıma gəlir köhnə günlər. Deyirəm, ay Allah, bu Nizi köhnə günlərdə nələr eləyib, artıq keyfim körranıb. Gördüm, yox, bu nəmişdən bir siqaret aldım, mən siqaret çəkməyən adam. Çıxdım balkona, siqareti yandırmaq istəyirdim ki, bu müğənni yenə gəldi. Nizi, sən siqaret çəkirsən? Dedim, hə, çəkirəm. 100 dollar ver mənə. Niyə? Niyə mən sənə 100 dollar deyir, yadıma gəlir, sən söz vermişdin ki, mən bir də siqaret çəkməyəcəm. 100 dollarımı da aldı, dedi, sən nəmişin başını bıraq. Səbiş var, gedək Səbişin yanına. Səbişlə, Səbiş, sən, mən evdə köhnə günlərdəki kimi yaşayarıq. Nəysə, deyirəm, yaxşı, gedək. Fikirləşirəm ki, ay Allah, görəsən köhnə günlərdə nə olub, Səbiş kimdir? Nəysə, gəldik Səbişgilə, Səbiş açdı soyuducunu, çıxartdı içkiləri düzdü. Deyir ki, Nizi, içəcəksən? Dedim, yox, mən içən deyiləm. Deyir, yox, içəcəksən, Nizi, içəcəksən. Səfa Mehdi içən deyil. Amma Nizi indi bir içir. Nizi indi bir içir, əsəbimdən içir amma. İçdim, birdən bu Səbiş dedi ki, indi bura bir qonaq gələcək. Dedim, yenə başlandı. Deyir, bura indi Fizi gələcək. Fizi kimdir? Deyir, gələndə görəcəksən. Nəsə, bir qaqaş gəldi, gəldi mənə yaxınlaşdı, deyir ki, sən o deyilsən, dedi, mən Niziyəm. Deyir, yox, sən o deyilsən, dedim, Fizi, bir dəqiqə sənə olar, gör sənə nə deyir Nizi. Çıxartdım onu balkona, başa saldım ki, bax, vəziyyət belədir, mən başıma bu iş gəlib, mən məcburam burada, pulum da bu qədər gedib. Dedi, qardaşım, ayıb deyil, problem yoxdur, heç kimə heç nə deməyəcəm, mənə 100 dollar verirsən, susuram. 100 dollar da buna verdim. Fizi ilə içəri girdik, gördüm Səbiş əlində putulka, mənə baxır deyir ki, Nizi, köhnə günlərdəki kimi putulka oynayaq. Dedim, gələ bu 200 dolları da, xayiş edirəm, mən heç nə oynamaq istəmirəm, mən sizinlə oynamayacam. Çıxdım evdən. Bax, indi buradan həmin Niziyə demək istəyirəm ki, Nizi, adam kişi olar, sən kimsən mən bilmirəm. Zəhmət olmasa, gətir mənim 500 dollarımı qaytar. Sənə görə ziblə düşmüşəm. Bir də çalışaq özümüz olaq, ən yaxşısı özümüzük. Çox sağ olun.
Şup elə bilir, şapta. Ne şapta, bir de şupta.